Sümük quruluşundan asılı olmayaraq bizim yolumuz həmişə xəstələrə daha sürətli və ömür boyu davam edən təbəssümlər bəxş etməyə yönəlmişdir. İndi Megagen dünyanın aparıcı implantoloqları ilə birlikdə öz mərkəzi olan Deguya yollanır. Təbəssümlərin uzunömürlü olmasına və sümük hədlərini aşmağa doğru olan səyahətimiz artıq Megagenin doğma şəhəri olan Kyungbuk Milli Universitetindədir. Megagen ilə parlaq və uzunömürlü təbəssümlərə qovuşun. Ənənənin yenilik və qabaqcıl texnologiya ilə qovuşduğu təbəssümlər şəhəri. Sümük sərhədlərini aşmaq, 30 illik çətinliklər və inkişaf yolu. Degu şəhərində keçirilən 18-ci Megagen Beynəlxalq Simpoziumuna Adenta ilə qatılın.